Salam dostlar, bugün sizə avtoklavda göbələklərin, misellərinin və sporlarını məhv edilməsinin yüksək təzyiqli doymuş buxar vasitəsilə keçirilməsi haqqında məlumat verəcəm. Çünki yüksək təzyiq altında buxarın temperaturu 120 dərəcəyə qədər qalxaraq hüceyrə zülalını dərhal denaturasiya edir, yəni parçalayır. Ən çox istifadə olunan temperatur 121 dərəcədə və ya 1.1, 1.2 bara bərabərdir. 121 dərəcə 15-20 dəqiqə ərzində olur. 15 dəqiqə mayelərdə olur. 20 dəqiqə isə qatı məhlullarda olur. Bugün gördüyünüz kimi buğdadır. Buzarium göbələyi ilə yoğrulmuş. Biz bunu sadəcə bükərək ziblə ata bilmərik. Avtoklav şəklində utilizasiya edib sonra tullantı şəklində atmalıyıq. Bunun üçün də xüsusi avtoklav paketinə qoyulur ki, digər paketlər 121 dərəcədə məhv olmasın deyə. Vacib olan xüsusi bir məqam ondan ibarətdir ki, paketin ağzı açıq qoyulur ki, buxar içəriyə daxil ola bilsin və ya buğda biraz su ilə nəmləndirilir ki, tam nüfuz edə bilsin buxar. Müvafiq dərəcə, temperatur seçiləndən sonra avtoklav 121 dərəcəyə çatandan sonra timer işə düşür. Göbələyin tam məhv edildiyinə əmin olmaq üçün iki üsul var, geniş istifadə olunan. Birinci kimyəvi indikatordur. Gördüyünüz kimi bu cür lentdir. Bunu paketin üzərinə vururuq. Gördüyünüz kimi sarı ştrixlər 121 dərəcə alandan sonra, avtoklavdan sonra qara şəkildə olur. İkinci ən çox istifadə olunan indikator isə bioindikatordur. Ən etibarlı üsuldur. Gördüyünüz kimi içində dözümlü bakteriyalardır. Bu cür ampula şəklində olur. Bu bakteriyanın adı Geobacillus stereothermophilus'dur. Avtoklavdan sonra da belə fiolet rəngdə qalsa, deməli bakteriyanı avtoklav zərərsizləşdirir. Öz növbəsində də bakteriyalar məhv olubsa, göbələklər sporlarla birlikdə, misellərlə birlikdə çoxdan məhv olub deməkdir.